Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. ABŞ Sankt-Peterburq şəhərindən 300 km məsafədə yerləşən Finlandiyanın Rusiya ilə sərhəddəki bölgəsinə çox sayda zirehli texnika və hərbi vasitələr cəmləşdirib. Mətbuat az xəbər verir ki, ABŞ bayraqlarının dalğalandığı zirehli texnikaların Finlandiyanın Rusiya sərhəddinə irəlilədiyinə dair video sosial mediada yayılıb. İddialara görə bölgədə gərginliyin artacağını proqnozlaşdıran ABŞ bölgəyə hərbi qüvvə cəlb edir. Kremldən verilən açıqlamada Rusiyanın məsələdən xəbərdar olduğu vurğulanıb. Qeyd edək ki, Sankt-Peterburq Moskvadan sonra Rusiyanın ən önəmli şəhəri hesab edilir. Mayın 11-i axşamdan 12-si axşama dək ölkə ərazisində yenidən şimal küləyi güclənəcək ki, bəzi yerlərdə hava şəraitinin yağıntılı keçəcəyi, həftə sonunda isə